Allah'ın selamı olsun size Kurban Bayram. Kurban Bayram, bu sizi narahat etmeyimde bir sual formalı bir hahişim var. Yine deyirəm, yani öz düşüncəmi deyirəm. Sadəcə bu sizin verilişə baxanda bu mümkün deyil de. Yani mən inanıram ki, məni kimi əksəriyyət oxucular, dinləyicilər elə mənim kimidir. Şəxsən mən vicdanıma and içirəm. Mən o zərər çəkən ol danışanda mən ürək dərmanı içməsəm, onu mən axıra qədər dinləyə bilmirəm. Mən nədə sizi narahat etməkdə səbəb nədir? Qurban müəllim, səhv eləmirəmsə 2 gün öncəki verilişdə Sahib müəllimə bir sual verdiniz. Ondan sonraki verilişdə də Validə anaya bir sual verdiniz ki, daha nə etmək olar ki, bu millət bir yerə toplaşsın. Mən özüm düşündüm ki, dedim mən Qurban müəllimdən bir soruşum. Yəni olmaz ki, Qurban müəllim, məsələn siz hər bir verilişə bir ad qoyursunuz da, yəni başlanğıc qoyursunuz, başlıq qoyursunuz. Bugünkü başlıq tam başqa bir başlıq idi. Mən oturub düşünürəm ki, ilahi, bu nə ola bilər ki, bu 9 aydır dayanmadan, yani burada Qurban müəllim danışmır, İlham müəllim danışmır. Burada danışan hadisələri, başına gələn əzabları göz önündə olan bizim qardaşlarımız, bizim zabitlərimiz, bizim əsgərlərimiz, bizim çavuşlarımız danışır da. Yani bunlar kiminsə sözünü danışmır. Bunlar öz fac başına gələn, ağılla gəlməz dərəcədə vəhşicəsinə işkəncə verilən o işkəncələrə Allah tərəfindən qorunan, dözülən insanlar danışır. Yəni bunları heç kim bunu mümkün deyildi de deyə bu yalandır. Yəni bu insanlar özləri bu ifadəni verir. Nə demək istəyirəm Qurban müəllim? Olmaz ki bir başlıq ora qoyulsun ki Azərbaycan xalqına əsasən ola da bu başlıq. Bu faktlardan artıq sizə hansı faktlar lazımdır və bundan artıq, bundan təhlükəli hansı faciəni gözləyirsiniz? Mən düşünürəm ki, əgər bu xalq bundan da artıq bir faciə gözləyirsə, əgər o faciə baş tutacaqsa, mənim fikrimcə o Azərbaycanın sonu ola bilər. Mən düşünürəm ki, belə bir başlıq olar ki, bundan artıq hansı faktlar lazımdır və hansı faciəni gözləyirsiniz? Bir də Qurban müəllim, mən öünkü verilişdə qulaq astım, bir amonçu qardaş çıxdı, o başına gələnlərdən danışdı, yəni bu illərin söhbətidir də. Mən dərhal düşündüm ki, birdən Qurban müəllim bu Tərtər hadisəsini saxlasa, keçsə Amon hadisəsinə, inan Allaha bunlardan da çox adamlar çıxar. Ha, bunlar hamısı göz önündə olaraq. Nədən bu qədər gündə yalı xahiş olunmalıdır ki, toplaşın, toplaşın. Bir dəfə adamdan ötürü üzr istəyirəm, Qurban müəllim, inanın Allaha məni, yəni elə verilişlərə baxan deyirəm, sadəcə təsadüfən bir Azərbaycan aktyor deyim ona, nə deyim, vallahi bilmirəm, onu mən tez də ubrat elədim. Elə bir səviyyəsi, sadəcə məni ona baxışmağa, ona baxış sayı mənim diqqətimi çəkdi. Gördüm 23 min baxış var. Dedim mən bu nədir ki bu 23 min baxış olub. Bir dən baxın buna. O qədər mədəniyyətsiz, o qədər şərəfsiz sözlərlə danışılan bir epizoda 23 min baxış var. 9 aydır yalvarır cəmaət başına gələn hadisələri danışır. Vətəni qorumaqdan ötürü, Azərbaycan adını qorumaqdan ötürü insanlarımız göz önündə faktları deyir. Ona o qədər baxan yoxdur. Bir də Qurban müəllim, üzr hesab edin, biraz adam biraz həqiqətən dəhşətə gəlir. Məsələn, arada olur da sağ olun, icazə verirsiniz, yəni bizim kimi sadə insanlar da zəng edib öz fikirlərini deməyə. Mən dəfələrlə o efirlərdə izləmişəm. Bizdə nəsə qadınlarımız kişilərimizdən çox hərəkət eləyir. Yəni qadın zəngi çox olur, kişi zəngi az. Doğrudan mı bu qədər qorxu var? Doğrudan mı əgər zəng ilə fikir bilindirmək qorxuludur?
Bax bu şeyler o kadar mənim için maraqlıdır. Üzür istəyirəm. Fikirlerimde yanlışlık olduysa üzürü sayın. Yani bunu ben size yani bir ses toplusu kimi bir program kimi yollayabilirdim. Yani öz ifademle de xahiş ederdim ki bunu efire bırakın. Sadece sizin nitk hem savad hem nöqtəni virgülü tanıdasına kadar düzgün ifade edirsiniz. Hem de nitk cahetten sizde gözel alınır. Ona göre soruşmak istedim. Bu mümkünse bakarsınız da yani eğer bu mümkündüse o adı, o başlığı koymayı bir gün ve heç başlık olmasın o sualı vermek mümkünse halka yani öz məsləhətinizlə necə hiss edirsiniz, qəbul edirsiniz, o cür də edersiniz. Etməyinizi xahiş edirəm.